Deməli, tam cəbri ifadələrin sırf qəbul suallarını paylaşdığına görə çoxlu marağı səbəb olduğuna görə, əslində bunun izahını bilməyəcəydim, amma marağı çox olduğuna görə bunun izahını verəyim sizlərə. Sual 1. Sual 1. Deyir, çox hədlisi ilə bir hədlisinin qüvvətinin hasilini tapmaq lazımdır. Biz bilirik ki, çox hədlinin qüvvəti deyəndə ayrı-ayrı bir hədlilərə baxıram, ən böyüyünü götürürəm. Bunun dərəcəsi 4-dür, bu da 4-dür. 2-ni 2-yə vuraram, bunun da dərəcəsi 4-dür. Bu da 1 üstünə gəl 2, dərəcəsi 3 olar. Deməli, belə çıxır ki, bu böyük çox hədlinin qüvvəti ən böyüyünü götürdüyümə görə dərəcə 4 olar. İkincidə baxırıq. İkincidə dəyişənin üzərindəki dərəcəyə baxırsınız. Yəni A-ya, B-yə, X-a, Y-a ədədin üzərindəkinə baxmırsınız. Dəyişənin üstündəki dərəcə də budur. 2 vurulsun, 3 vurulsun, 3. O da bərabər eləyəcək 18. Mənə deyir ki, qüvvətləri hasilini tap. Yəni 4-ü vur 18-ə, cavab eləyəcək 72. 2000-ci ildə 1-ci qrupa düşüb. Aşağıdakı bir hədlərin neçəsini bir hədlinin kvadratı şəklində göstərmək olar. Hansını göstərə biləcəyəm? Fikir verin, 0-dan 136-ını göstərəcəyəm. 0-dan 16, A üstü 3, B üstü 4-ün kvadratı. Bunu göstərmək olar sərbəst şəkildə. Bir də 2-də 1, A-nın kvadratı B-ni. Bunu göstərmək olar. 2 dənsin. Üçüncü sual maraqlıdır. İfadənin ən kiçik qiymətini tapın deyir. Tapaq. Bunu tapmaq üçün 9x kvadratına 6x kvadratını bir qruplaşdırıram. Fikir verin, 9x kvadratı birincinin kvadratı 3x kvadratıdır. Bax, yazıram. Birinci 3x'in kvadratı. Minus birinci və ikinci hasilinin 2 misli 6x verib. Yəni 3x'i 2-yə vurmuşam 6x, bir də burada ikinci ədədə vurmuşam. Deməli, ikinci ədəd 1-dir ki, 3x'i 1-ə vurmuşam 3x, 2 misli 6x olub. Üstə gəlinsin, deməli, bu ikincinin kvadratı 1 olar. Üzərinə gəlinsin, y-ın kvadratını yazıram. Minus 2y. Bu da üzərinə gəl, birincinin kvadratı verib y-ı, birinci və ikinci hasilinin 2 misli 2 y-ı veribsə, deməli bu da 1-dir elə. İkincinin kvadratı olur 1. Bu biraz çətin sualdır. Çətin deyil əslində. Çox sadə sualdır. Sadəcə biraz şagird yaradıcı olmalıdır ki, birincinin kvadratı verilib, birinci və ikinci hasilinin 2 misli də verilib. İkincinin kvadratı deməli 1 imiş. 3x minus 1-in kvadratı oldu. Bu da y minus 1-in kvadratının açılışı oldu. Mən özümdən 1-ləri əlavə eləmişəm. Buna haqqım yoxdur. Ona görə bu 19-dan əlavə elədiyim 2 dənə 1-i çıxıram. Yəni 2-ni çıxıram. 19-dan o 2-ni çıxanda 17 qalır. Üstə gəlinsin 17. Bərabərdir. Mötərizənin içində minusu var idisə, ən kiçik qiymət 0 götürürdük. 0 üstə gəlinsin 0 hər ikisində. Və üstə gəlinsin 17. Onda olurdu bu ifadənin ən kiçik qiyməti 17 D variantı. Hansı bir hədlinin qüvvəti ən kiçikdir? Yaxşı, qüvvətlərə baxaq ayrı-ayrılıqda. 9 üstə gəl 1, 10, 10 üzərinə 1. Bunun qüvvəti dərəcəsi 11-dir. Bunun dərəcəsi 8 üstə gəl 2, 10-dur. Bunun dərəcəsi 13-dür. Bunun dərəcəsi 7-nin üstünə 8, 15, üstünə 1, 16-dır. Burada 15-dir. Ən böyük dərəcəni tap deyirsə 16 D variantı olacaq. 5 nömrəli sual, bir hədlini yazdıqda 2 hədlinin kvadratı olsun deyir. Bunu bunun üçün edirik? Birinci ədədə baxırıq. 4A kvadratı nəyin kvadratıdır? 2A'nın. Üzərinə gəlinsin, bir də ikinci ədədə baxıram. 0-dan 1/b kvadratı nəyin kvadratıdır? 0-dan 1/b-nin kvadratının açılışıdır. Birincinin kvadratı. Üstə gəl, birincini ikinciyə vursam, 0-dan 1-i 2-yə vursam, 0-dan 2, 2 misli, 0-dan 4, A, B, üstə gəlinsin 0-dan 1, B kvadratı. Fikir, ortadakı hədə olacaq 0-dan 4, onda 4, A, B, C variantı. 6 nömrəli sualı buradan yazaq. Biraz orada basırıqla yazmayayım. Deməli, 6 nömrəli sualda deyilir ki, x-miz 6 olarsa, bu ifadəsini tap. X plus 1 vurulsun, x-in kvadratı plus 1. Bu, çox istifadə olunan sualdır. Ona görə diqqətlə baxmağınız tələb olunur. Bu da belə. Bərabərdir. Bu tipli ifadələri necə edirik? Deməli, belə tipli ifadə uşaqlar harada görsəniz fikir verin, müxtəsər vurma düsturuna oxşayır. Onda bunun sürətini deyəndə bu hissəsinə. Bir dənə x minus 1 vururam, bir də x minus 1-ə bölürəm. Mənim misalın şərtini dəyişməyə ixtiyarım olmadığına görə hansı ədədə vurdumsa, həmin ədədə də bölürəm. Aha, indi bunun bu hissəsi düsturdu. X-i x-a vuraram, x-in kvadratı, mənfi 1-i müsbət 1-ə vuraram, mənfi 1. Bu eləyər x-in kvadratı plus 1, burada da x üstü 4, üstə gəl 1, bölünsün x minus 1. Bərabərdir, x üstü 8-i 1-ə vuraram, bərabər nədir? Çıxılsın, x üstü 8, bölünsün 5. İndi bu da düsturdu, x kvadratını x kvadratına vuraram, x üstü 4 minus 1-i 1-ə vuraram 1, bu da x üstü 4 plus 1. Bölünsün x minus 1,
çıxılsın x üstü 8 bölünsün 5. X üstü 4'ü x üstü 4'ə vuraram. X üstü 8 eləyər. Çıxılsın 1 bölünsün x minus 1. Çıxılsın x üstü 8 bölünsün 5. Deməli x-in yerində 6 qoysam. Gətir baxın burada x-in yerində 6 qoyuram. Çünki özü 6 verib mənə. 6 qoysam 6 üstü 8 minus 1 bölünsün 6'dan 1 çıxaram 5. Çıxılsın 6 üstü 8 bölünsün 5. Ayrı-ayrılıqda bölürəm. 6 üstü 8'i bölərəm 5'ə. Çıxılsın 5'də 1. Çıxılsın 6 üstü 8 bölünsün 5. Bunlar ixtisar gedər. Qalar mənfi 5'də 1. Cavab edəcək. Mənfi 5'də 1. A variantı. Sonra bu ifadəsini sadələşdirin. Sadələşdirin deyirsə, mötərizələrə vurub açmaq lazımdır. Deməli, 3x-i 3x, 2x-ə vuraram, 6x kvadratı, 3x-i 1-ə vuraram, 3x, mənfi 2-ni 2x-ə vuraram, 4x, mənfi 2-ni mənfi 1-ə vuraram, 2. Çıxılsın, 5x-i 3x-ə vuraram, eləyəcək 12x kvadratı, 5x-i 4-ə vuraram, eləyər 20x, 2-ni 3x-ə vuraram, 6x, 2-ni 4-ə vuraram, mənfi 8 eləyər. Mötərizəni də saxlayıram. Niyə görə? 5x 3x-ə vuranda mən nə yazmışam? Burada 15x olmalıdır. 15x kvadratı. Aha. İndi mötərizəni açıramsa şagirdlər. Bax, mötərizəni açıramsa. Qabaqda mənfi olduğuna görə bütün işarələri əksinə dəyişirəm. Hamısını əksinə dəyişirəm. Fikir verin. Bu ucaya 5x-ı 3x-ə vurdum. 15x-ı 5x-ı 4-ə vurdum. Mənfi 20x. Onlar müsbət. Burada uca olacaq mənfi. Burada olacaq müsbət. Qabaqda mənfi olduğuna görə. O da bərabərdir. 6x kvadratından 15x kvadratını çıxsam, mənfi 9x kvadratı. Mənfi 3x, mənfi 4x, mənfi 7x. Üzərinə 20x gəlsəm, 13x. 13x-dan 6x-i çıxsam, üstə gəl 7x olar. 2-dən, 2-nin üzərindən də 8 gələrəm, cavab eləyər 10. Belə bir cavab olmalıdır. Elə C variantıymış. 8 nömrəli sualda ifadənin ən kiçik qiymətindən danışır. Mötərizənin içinə baxın. Mötərizənin içi heç bir zaman 0 olmur. Çünki x-a mənfi də versəm, kvadratı müsbət olur və üzərinə 5 gəlsəm, yenə müsbət olur. Ona görə bunu 0 götürürsünüz, ən kiçik qiymət kimi. 0-ın üzərinə 5 gəlirsiniz. 5-in kvadratı verildiyinə görə 5-in kvadratı. Mötərizənin içində mənfi varsa, ən kiçik qiymət götürürük 0, minus 8. 25 çıxılsın 8, cavab eləyəcək 17. Vurub açaq, A-nı B-yə vuraram, AB, A-nı C-yə, AC, CB, üstə gəlinsin C-nin kvadratı, AB, çıxılsın AC, çıxılsın CB, üstə gəlinsin C kvadratı. O da bərabər olar. AC-lər gedər, CB-lər gedər, AB-lər getməməliydi, amma burada plusdur. AB-nin üstünə AB gəlsəm, 2 dənə AB, C kvadratının üzərinə C kvadratı gəlsəm, 2 dənə C kvadratı. 2-ni mötərizə xaricinə çıxarsam, AB üzərinə gəlinsin C kvadratı qalar. AB üzərinə gəlinsin C kvadratını mənə 0,5 verib. 2-ni də 0,5-ə vuraram. Cavab eləyər. 1. 10 nömrəli suala baxaq. Mötərizəni vurub açaq. 3A-nı A-ya vuraram. 3A kvadratı. 3A-nı 2-yə vuraram. 6A. Minus 1-cinin kvadratı. Üstə gəl 1-ci və 2-ci hasilinin 2 misli yazmalıyam. Qabaqdakı mənfiyə görə çıxılsın yazıram 6A. Üstə gəl 9 yazmalıyam. Qabaqdakı mənfiyə görə çıxılsın yazıram. 6A-lar gedər. 3A kvadratından A kvadratına çıxsam 2A kvadratı qalar. Minus 9. Hansı bir hədinin qüvvəti ən kiçikdir? 2009-cu ilin 3-cü qrup qəbulunda istifadə olunub. 6-nın üstünə 3 gələrəm 9, 9-un üstünə 1 gələrəm 10 eləyər. 5-in üstünə 9 gələrəm 14 bu eləyər. 8-in üstünə 7 15 bu eləyər. 12 bu eləyər. 13 də bu eləyər. Ən kiçikdirsə təbii ki 10 olar da. Ən kiçiyi. Ən kiçiyi 2n plus 1 olan 3 ardıcıl tək ədəd. Ardıcıl tək ədədlərə fikir verin. 3, 5, 7, 9, 11, 2, 2 artır. Ən kiçiyi 2n plus 1-dirsə bundan sonraki 2 vahid böyük olar. 2n plus 3. O birisi də bundan 2 vahid böyük olar. 2n plus 5, 2n, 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 6n. 1-in üstünə 3, 4, 4-in üstünə 5, 9. 6n üstə gəlinsin, 9 olar. Gələk 13 nömrəli sualı yenə digər səhifədən yazım ki, bu da çox istifadə olunan sual tipidir. Çətinliyi çəkməyəsiniz. 13 nömrə deyilir ki, x-in kvadratı üzərinə gəlinsin 7x minus 4 bərabərdir 0. Bu ifadəsini tapmaq lazımdır. Bunun üçün nə edirik bu ifadələrdə? Həmişə standart bir qaydanı yanımızda saxlayın.
7x aparıram sağ tərəfə. Qalır x-in kvadratı minus 4. Bərabərdir mənfi 7x-a. Hər tərəfi x-a bölürəm. Qoy yazım. Hər tərəfi bölürəm x-a. Qırmızı nə yazım? Hər tərəfi bölürəm x-a. Onda hər tərəfi x-a bölsəm, fikir verin. X kvadratını x-a bölərəm, x qalar. Çıxılsın 4 bölünsün x. Burada da x-lar gedər, qalar mənfi 7. Və hər tərəfi də kvadrata yüksəldərəm. Birincinin kvadratı minus. Birinci və ikinci hasilinin iki misli. Üstə gəlinsin ikincinin kvadratı. 4-ün kvadratı 16. X-in kvadratı x kvadratı. Mənfi 7-in də kvadratı 49 eləyər. X-lar gedər burada ixtisar. Qalar x-in kvadratı üstə gəlinsin 16 bölünsün x kvadratı. Bərabərdir. 2-ni 4-ə vursam 8 eləyər. Özdə mənfi. 49-un yanına varsam müsbət 8 eləyər. 49 üstə 8, 57. Elə fikir versəz, məndən də bu ifadəni soruşurdu. Bir başa cavab alındı, 57. A variantı. Sonra next question. Növbəti suala baxaq. Növbəti sualda hansılar çox həddidir? İfadənin çox həddi olması üçün şərtimiz odur ki, üstündə mənfi ola bilməz. Üstündə mənfi isə bu çox həddi bir həddi deyil. Dəyişən A, B, C məxrəcə düşə bilməz. Onda bu çox hədli olmaz. İndi baxaq. Bax, burada B məxrəcə düşdüyünə görə bu çox hədli deyil. Burada A məxrəcə düşdüyünə görə çox hədli deyil. Amma bu birinci ilə üçüncü çox hədlidir. Cavab eləyəcək 1, 3. Başqa bir şey yoxdur axı burada. 1, 2, 3, 4. 5-ci yoxdur axı. Aha, 5-ci də var imiş burada. Bir də 5-ci. 1, 3, 5. Niyə variantı? Deyir, bu ifadəsini almaq üçün buna nə əlavə etmək lazımdır? Əvvəlcə bu ifadəsini açaq. A-nın kvadratı minus 4AB, birinci və ikinci hasilinin iki misli. Üstəgəl ikincinin kvadratı. Bunu açıram. A-nın kvadratı plus 4AB, üstəgəl ikincinin kvadratı. Deyir, buna nə əlavə etsəm bunu alaram? A kvadratları gedər, B kvadratları gedər. Mənfi 4AB-dən 4AB-ni çıxsam, mənfi 8-dən AB qalar. Bərabərdir. Buna. A variantı. 16-nı da buradan yazın, o qarışıqlıq olmasın. 16 növbəti sualda 1 minus, hansı idi? 1 bölünsün x. Bölünsün x minus x-in kvadratı. Ortaq məxrəc bunlara x taparam. Sürətdə çarpaz yazaram. 1x-a vuraram x, 1-i 1-ə vuraram 1. Vurma olar, bu ifadə düşər aşağı məxrəcə. X-i mötərizə xaricinə çıxartsam oradan x, 1 minus x qalar. Yuxarıda da 1. X minus 1 ilə 1 minus x ixtisar gedər, qabağa mənfi çıxar. Yuxarıda 1 qalar. X-i x-a vuraram x-in kvadratı. Yəni, mənfi 1 bölünsün x-in kvadratı qalar cavab. D variantı. İndi bunu mötərizəni vurub açaq. A-nı B-yə vuraram AB. A-nı 2-yə vuraram 2A. 2B. Üstə gəl 4. A-nı B-yə vuraram AB. A-nı mənfi 2-yə vursam mənfi 2A. Qabaqdakı mənfiyə görə müsbət 2A. Mənfi 2-ni B-yə vursam, mənfi 2B, qabaqdakı mənfiyə görə müsbət 2B. Mənfi 2-ni mənfi 2-yə vuraram, müsbət 4, qabaqdakı mənfiyə görə mənfi 4. AB-lər gedərmi? Gedər. 4-lər gedər. 2A-nın üstünə 2A, 4A eləyər. 2B-nin üstünə 2B, 4B eləyər. 4-ü mötərizə xaricinə çıxartsam, A plus B qalar. A plus B-miz 4-dür. 4-ü 4-ə vuracağım. Cavab eləyəcək. 16. Sonra 18 növbəli suala baxaq. Hələ 18-19-un hər ikisini buradan yazım. 18 nəfərin sualda deyilir ki, A bölünsün B bərabərdir, B bölünsün C-yə. Elə bunu birbaşa tənasümlə vurub açıram. B-nin kvadratı bərabərdir A, C-yə. Bunu aldıq. Bizə deyir ki, hesabla 2A kvadratı üstə gəl B kvadratı bölünsün 2B kvadratı üstə gəl C kvadratı. Yazaram 2A kvadratı. Bu B kvadratının yerində A, C qoyaram. Bölünsün 2 vurulsun. Bu B kvadratının yerində A, C qoyaram. Üstə gəl C kvadratı. Yuxarıdan A-nı mötərizə xaricinə çıxartsam 2A plus C alınar. Aşağıdan C-ni mötərizə xaricinə çıxartsam 2A plus C alınar. İxtisar gedər, cavab qalar A bölünsün C. Sonra 19 nömrəli suala baxaq. 19 nömrəli sualda 1 bölünsün A plus 1 bölünsün B bərabərdir 2. Buradan tənasüb kimi yazaram ki, ortaq məxrəc A, B olar. Biri B-yə vuraram B, biri A-yə vuraram A. Bərabərdir 2-yə. Tənasüb kimi yenə vurub açsam, B plus A-nı 1-ə vursam, eləyər B plus A. 2-ni A, B-yə vuraram 2A, B. Bunu aldım. İndi gəlirəm mənə də verib ki, A-nın kvadratı plus B-nin kvadratı bərabərdir 20-yə. Bunu da belə yazıram. Törəmə müxtəsər vurma düsturu. A plus B-nin kvadratı minus 2AB-miz 20-dir. Buradan 2AB-ni tapın. Niyə? Çünki burada da 2AB var. 2AB-ni bu tərəfə aparım. 20-ni gətirin bu tərəfə. Eləyər A plus B-nin kvadratı çıxılsın 20. Bərabərdir 2A.
Gətirib buradakı bu 2A nədir? 2AB. Gətirib 2AB-nin yerinə bunu burada yazaram. Olar B plus A. Bərabərdir. 2AB-nin yerinə yazıram. A plus B-nin kvadratı. Bax bunu. Çıxılsın 20. Bu da eləyər A plus B kvadratı. Çıxılsın. Bu A plus B. Bunu bu tərəfə gətirirəm. B plus A-nı. Çıxılsın 20. Bərabərdir 0 alınır. Kvadrat tənliyi alınır. Kvadrat tənliyə də fikir verin. B plus A-ya bir dənə T deyirəm. B plus A T'dirsə, onda bu ifadə T kvadratı olar. Çıxılsın T, çıxılsın 20, bərabər 0. Tənliyin kökləri V7-dən taparam ki, biri 4-dür, biri mənfi 4-dür, biri də ki 5-dir. Mənə nə deyir? A plus B ifadəsini tapmaq lazımdır. Cavab burada 5 verilib, ona görə 5-i götürdük, mənfi verilmiyib. Sonra növbəti suala baxaq. Hə, en çox hədlisinin qüvvəti 6-dır. En çox hədlisinin qüvvəti 11-dir. Biz də bilirik ki, çox hədlinin qüvvəti deyəndə ən böyüyü götürürəm. 11-i vuraram 3-ə, eləyər 33. Üzərinə də 6-nı gələrəm, eləyər 39. Birinci ifadə burada bir hədli deyil ümumiyyətlə. Niyə? Çünki üstündə mənfi var. 1-ə gedər Y variantı. İkinci ifadə standart şəklində deyil. Niyə məlumə? Çünki B-lərdən 2 dənə var, 1 dənə olmalıdır. İkinciyə C gedər. Əmsal 4-dür. Qüvvətinə baxaq ikincidə. 3-ün üzərinə 2, 5, 5-in üstünə 7, 12, 12-in üstünə 4, 16. Əmsalı 4-dür, qüvvəti 16-dır. 16-nı 4-ə bölsəm 4 dəfə böyük olar D variantı. 3-cüdə əmsal 12-dir, qüvvəti isə 5 üstə gəl, 2 üstə gəl, 1, 8-dir. Yəni, bir hədlərində standart şəklindədir. 22 nömrəli sualda görmək olmur. Bunda izahı bu qədər yoldaşlar. Növbəti dərslərdə görüşmək ümidi ilə özünüzə yaxşı baxın.